Assalamu alaikum dostlar. Kanalımızı görüşürüz. Like basıp, komentar yazıp, bizi görüp, kollak, kuvvetlavcı, hürmetli abunacılarımız. Üycay hakkında videolarını devam kılamız dostlar. Bugün video rolikimiz Şabat tümende açılgan kurucu kampanya Caravan House hakkında sizlere tolukraq məlumat bərib ötəmiz. Bugünkü gündə Caravan House yurttaşlarımıza 10 yıllık 0%'lı müddətli tölöv əsasında üylərini takdim qıldırdı və başqa qoşumça imkanətlərindən yaratıb bərdirdi. Ondan əldə isə bir nəsən aytıb ötəli, əgər kimdə kim bizəni kanallarımız arqalı üylərini tez satamağın, yoxmasa üy qıdırbırgı insanla bulatamışsa bizlərə alaqa çıxsanızlar. Sizlərə tez üy tapıb bərişə köməkləşəmiz və üylərinizi tez satışda köməkləşəmiz, hürmətli abunacılar. Şu qatarda köpçülük insanlardan rəhmət sözlərini eşitdirmiş, bizlərdə kanalımız arqalı üy tapqan insanlardan və üylərini satqan insanlardan rəhmət sözlərini eşitdirmiş. Üy satıb alqan bolsanız, həm vaxt şu üylərdə toylar bola versin, yaxşı güllər bolsun, həm vaxt baxlı yaşayış nəsib qılsın. Əgər üyünü satqan insanlar bulatamışsa, şu üyünüzü satqan pullarınızı toylara, yaxşı güllərə, həm vaxt yaxşı nərsələrə sərfləş nəsib qıla versin dostlar. Demək dostlar, vaxtını çözüb oturmalı. İndi sizlərə Caravan House haqqında məlumatlarını bərib ötəmiz. Dəsləb bu kurucu kampaniya yurttaşlarımızda köpkinə üylərini qurub bərişini başlaqan dostlar. Bu kampaniya arqalı köp adamla üylüb oldu dostlar. Üy satıb aldı. Birinci növbətdə Şabat tümənindəki adreslərini düşündürüb ötdən bolsaq, Caravan House-nin adresi şu kruq yanından Türkmenistan yolu tərəfə qarab yürsənizlər, axşam restoranın yanında Caravan House-nin ofisi açılgan dostlar. Telefon rəqamları əsə, şu videonu pəsində yazıb qoyaman, hazır mən aytıb ötkən yeplərimə düşünmü qalqan bolsanızlar, şu rəqamlara telefon qılıb, qoşumça məlumatlarını alışınız mümkün, xürmətli abunacılar. Caravan House bugünkü günə gəlib yurttaşlarımıza 0%'lı kredit əsasında, yəni müddətli tölöv əsasında üylərini qurub bərişini başlaqan dostlar. Bemal alıqa çıxıb, məlumatları yegə buluşunuz mümkün. Yəni, bu niçik boladı. Yəni, siz, məsələn, bir üyünü satıb aladan bosanız, sizi aylıqınız, məsələn, aylıqınızmı, ya olmasa Sturkiyada işləyirsinizmi, ya dokumentalini işləyirsinizmi, dokumentsiz işləyirsinizmi, Rusiyada işləyirsinizmi, başqa dövlətdə işləyirsinizmi, farkı yox. Siz bir mala Caravan House-dan üy satıb alışınız mümkün buladır. Yəni, qoşumça, kəllə arıqlasız, dokumentləsiz, kəfillərsiz üy alışınız mümkün buladır. Yəni ki, 10 il davamında şu üyünü pulunu bölüb-bölüb tölüyüsünüz, yəni üstündə qoşumça heç qanday pul qoşulmuydu, şu xalıca qaladır. Bir malal siz üylü buluşsunuz. Yəni, köpçülük soradır, müddətli tölöv, yəni 0%'lı üylə barəkən, şu haqqında məlumat bər dədiyinizdə, ən əsrlərə 0%'lı üylə xürmətli abunacılar. Alaqa çıxa verəsizlər. Keyin, ipoteka kredit əsasından üylərini qurub bərd tutdu, tapışır tutdu. Keyin, naxt bul adam üylərini bir malal satıb alışlarınızı mümkün Caravan House-dan çıxılıb, köp günə qoşumca imkanətlərini yaratıb bərd tutdu, xürmətli abunacılar. Əgər kimə kim qoşumca köpürak məlumatını alışını xalasa, özlərinin telefon rəqəmləri videonu pəstə də xürmətli dostlar, alaqa çıxı qarəslərdən qoşumca məlumatlarını bilib alışlarınız mümkün dostlar. Bugünkü video rolikimiz qısqaca bolsanam, ana şub oldu. Videoqa birdən like, basıqadan çıxmasın dostlar. Videonu üycay qıdırı birgən, şimdi 0%-lı kredit əsasında sonra birgən dostlarınız bulatanmasa, qarındaşlarınız bulatanmasa, videonu padil səqilib qoyaslar. Həm mənizə baxt, amət, çıraylı ülərdə yaşaş və çıraylı-çıraylı həyat keçiriş nəsib qılsın.